Əziz kitab sevərlər, bugün sizə müasir Azərbaycan yazıçısı Elçin Səfərlinin Mən qayıdanda evdə o kitabı haqqında danışacağam. Elçin Səfərli emosional, sentimental hisslər müəllifidir. Bu yazıçının kitabları hər şeyi əhatə edən və dərin insan təcrübələrindən bəhs edir. Onlar ruha hopub, insanı sanki daxildən dəyişir. Onun kitablarında hər kəs hər gün qarşılaşdığı hissləri tapa bilər. Mən qayıdanda evdə o kitabı inanılmaz dərəcədə kədərli, ancaq eyni zamanda güclü və həyəcanlı kitabdır. Bu, ata və qızın hekayəsidir. Ata düşüncələrini qızı ilə məktublar vasitəsilə bölüşür. Müasir nəslin çox duman ki, bilmədiyi kağız məktublar. Hekayə qəhrəmanın dilindən danışılır. Qəhrəman keçmişdə baş verənlərdən, yaddaşında möhkəm yerləşmiş xatirələrdən bəhs edir. Kitabın əsas qəhrəmanları, bəlkə də dünya boyda dərdləri olan cütlükdür. Onların milyonlarla digər oxşar ailələrə bənzər adi bir ailəsi var. Xüsusi hadisələrlə dolu olmayan adi bir həyatları. İlk baxışdan belə görünür ki, bu əsərdə xüsusi heç nə yoxdur. Lakin kitabı oxuduqca, hər sətrin arxasında nə qədər güclü bir sevgi və ağrı gizləndiyini anlamağa başlayırsan. Müəllif hadisələri düzgün sözlərlə çatdırmağı bacarır. Əsas qəhrəmanların yaşadıqlarını oxumaq inanılmaz dərəcədə çətindir. Kitabı oxuduqca hisslərinizə hakim ola bilməyəcəksiniz. Lakin yaxınlarla, əzizlərlə keçən hər saniyənin dəyərini bilmək üçün bu cür əsərlərə ehtiyac var. Dünya qəddardır, sevdiklərin nə vaxt alacağını soruşmaz. Ancaq eyni zamanda həyat davam edir, davam etmək üçün güc tapmalı, ürəkdə isti xatirələr saxlamalı və kədərlə mübarizə aparmaq yolunu tapmaq lazımdır. Kitabımızın qəhrəmanı da məhz bunu edəcək. Elçin Səfərlinin kitabları xüsusi abhavası ilə oxucular tərəfindən sevilir. Qəhrəmanları oxucunu özünə cəlb edən Mən qaydanda evdə o kitabı sizi dayanmadan oxumaq istəyənə vadar edəcək. Oxuyun və gəlin kitabdan danışaq.